Salam, hər vaxtınız xeyir olsun. Quldur kriminal yap hakimiyyəti yenə də siyasi fəallara qarşı amansız ova çıxıbdı və bu dəfə bunların hədəfində Hüseyn Bakıxanovdur. O Hüseyn Bakıxanov ki, mayın 7-sində blogerlərin təşkil etdiyi aksiyaya qoşulmuşdu və o aksiyada ağla gəlməz bir söz işlətdi ki, onu maskaya görə yəni cərimə etmişdilər, ona görə etirazını bildirib və ona polis idarəsində sekslə məşğul olmağı təklif ediblər. Bəli, səhv eşitmədiniz. Ona intim əlaqədə olmağı təklif edibdi polis orqanlarında işləyənlər. Mən hər zaman çıxışımda deyirəm ki, Azərbaycan hakimiyyətini zəbt etmiş mağara adamları, ilk məhəbbəti eşşək olanlar 90-cı illərdə Bakıya gəlib sasiskanı salafanı ilə yiyənlər idarə edir. Mənə çoxlarınız gülürdünüz, deyirsiniz ki, bu nə sözdür deyirsiniz və əksəriyyətinin bu sözlər çox xoşuna gəlirdi. Baxın, Azərbaycan polisində işləyənlər, hansı ki rayondan bir dananı satıb, nə bilim, boynunu, quzusunu satıb gəlib pul verib, rüşvət verib, polisə daxil olurlar. Əvvəllər rayonlarda, nə bilim, eşşəklə, inəklə cinsi əlaqədə olanlar bu günləri gəlib Bakıda, bakılılara, Bakıda yaşayanlara seks təklif edirlər. Gəl səninlə intim əlaqədə olaq. Və 7 may aksiyasından sonra həmin siyasi fəal Hüseyn Bakıxanov 15 sutka cəza alır. Və 15 sutka cəzasını başa vurduqdan sonra üst tutur Gürcüstana və Gürcüstan hakimiyyəti onun siyasi müraciətini qəbul edir və ona orada yaşamağa izin verir. Və ölümündən 3-4 gün öncə 3-4 nəfər onu kamera görüntüləri altında döyürlər. Və Hüseyn bunu Gürcüstan Daxili İşlər Nazirliyinə müraciət edir və onlar deyir ki, araşdıracaq. Və çox heyfistər olsun ki, Gürcüstan Daxili İşlər Nazirliyi də Azərbaycan Daxili İşlər Nazirliyi kimi gec tərpəniblər və onu dünənləri öldürüb yaşadığı mənzildən, eyvanından atıblar bayra. Və keçirəm digər bizim siyasi fəalımıza, hansı ki Maqsud Mahmudovu hər biriniz gözəl tanıyırsınız. Artıq Maqsud Mahmudovun Ukraynada məhkəməsi başa çatıbdı və Maqsud Mahmudovun Azərbaycana getməsi an məsələsidir. Bugün mü gedəcək, sabah mı gedəcək və həmin işgəncələrə mən inanıram ki, Maqsud Mahmudov da məruz qalacaq. Çünki Azərbaycan hakimiyyətinin quldurluğunu, onların kriminal olmalı, onların ətrafındakı məmurların ölkədən milyardlar talan eləyib çıxartmalarını, hakim ailənin, Aliyevlərin və Paşayevlərin Azərbaycan xalqına qənim kəsilmələri haqqında çox videoları var Maqsud Mahmudovun və bu da Sokarın sifarişidir. Baxın, Sokar hansı ölkələrdə varsa, hansı Gürcüstanda Sokar böyük bir mafiya qrupdur. Və baxın, Gürcüstanda Əfqan Muxtarlı oğurlandı. Gürcüstanda Vidadi bəy İskəndərli orada yaşayarkən ona dəfələrcə hücum olundu. Və bu günlərdə Hüseyn Bakıxanov Gürcüstanda deməli, öldürülür, mənzilində ölü tapılır. Və Sokar olan ölkələr, baxın Ukrayna, necə ki Maqsud Mahmudovu şərriyiblər Ukraynanın Sokarın rəhbəri ilə həmin o səfirlik işçiləri, onları həbsə atdırırlar, İsmail Zalov artıq gedibdir, Ukraynadadır. Baxın, Sokar olan ölkələrdən Fuad Ağayev, necə ki Fuad Ağayevi İsveçrə kimi demokratik bir ölkə prokuraturaya veribdir, onun zamanını alırlar, çağırırlar, ora bura işgəncə verirlər, ona cinayət iş açmaq istəyirlər. Sokar adı olan yerdə kriminal bir quldur dəstə var və buna rəhbərlik edən ilk öncə İlham Əliyevdir, daha sonra isə mağara adamı ilk məhəbbəti eşşək olan 90-larda Bakıya gəlib sasiskanı salafanı ilə yiyən məhz Rövnək Abdullayevdir ki, Sokarı ailə biznesinə çevribdir. Allah Hüseyn qardaşımıza rəhmət eləsin. O blogerlərin çağırışı ilə aksiya çıxmışdı və biz, mən şəxsən həmin aksiyalara dəstək olmuşam və bu videonu çəkməyi özümə bir borc bildim. Allah Hüseyn qardaşımıza rəhmət eləsin, yaxınlarına baş sağlığı diləyirəm. Allah Maqsud Mahmudova da kömək olsun. Sağ olun.